Vəzifəli şəxs adından vətən müharibəsi iştirakçılarına qarşı dələduzluq əməllərinin törədilməsi və onların maddi vəsaitlərinin ələ keçirilməsi ilə bağlı çoxsaylı faktlara dair daxil olan məlumatlar əsasında 25 iyul 2022-ci il tarixdə cinayət işi başlanılıb. Dövlət Təhlükəsizlik Xidmətindən verilən məlumata görə Azərbaycan vətəndaşı 1987-ci il təvəllüdlü Əliyev Elvin Firudin oğlu internet informasiya resurslarında vətən müharibəsində iştirak edən şəxslər barədə məlumatlar toplayıb. Onların yaşadıkları ərazilər üzrə yerli icra hakimiyyəti orqanlarının səlahiyyətli şəxsləri ilə telefon əlaqəsi quraraq özünü prezident administrasiyasında şöbə müdiri kimi təqdim edib. Bir dəfəlik maddi yardım verilməsi adı altında onların vasitəsilə vətən müharibəsi iştirakçıları olan Rüstəm Bəkərov, Vasif Sofiyev, Vüsal Əliyev, İsrail Quluzadə, Emin Əzimzadə, Məhəmməd Məmmədov və qeyriləri ilə mobil telefon əlaqəsi yaradıb. Onlara dövlət tərəfindən bir dəfəlik maddi yardım ayrılmasının nəzərdə tutulduğunu bildirməklə, həmin yardımın verilməsi üçün bank hesablarının açılması və digər cari xərclər adı altında hər birindən ayrı-ayrılıqda müxtəlif məbləğlərdə pul vəsaitlərinin özünə məxsus bank hesabına köçürülməsini təmin edib, dələduzluq yolu ilə ələ keçirib. Bu əməllərinə görə Elvin Əliyev 27 iyul 2022-ci il tarixdə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb edilib. Ona Cinayət Məcəlləsinin təkrar dələduzluq və vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə maddələri ilə ittiham elan olunaraq, məhkəmə qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. Hazırda Elvin Əliyevin törətdiyi cinayət əməllərindən zərər çəkən şəxslərin tam dairəsinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.